sual. Göstərilən əlamətlər hansı Türk dövlət qurumuna aiddir? Reliefi əsasən dağlıqdır. Əsasən dağlıqlardan təşkil olunmuşdur. Demək olar ki, variantlarda verilənlərdən bir dənə Tatarıstan burada elə də dağlıqdır. Səxa Yakutiyanın ərazisində də daha çox düzənliklər yəni yerləşir. Morri körfəzi yaxınlığında mis çıxarılır. Yəni körfəz sahilində yerləşməyən Altay və Qara Qalpaq da avtomatik olaraq variantlardan çıxır. Heyvandarlıqda əsas yeri davarçılıq tutur. Yerləşdiyi ərazi iki ölkəyə məxsusdur. Bəli, bu Şimali Kipr olacaq. Şimali Kipirdə həm Şimali Kipir Türk Respublikası, həm də Cənubi Kipir dövləti yerləşir. Ona görə sualımızın doğru cavabı D variantı olacaq. Növbəti sualımıza keçid alaq.